Xəbərə keçməzdən öncə kanala abunə olub bildirişləri açın ki, ən son xəbərlərdən anında xəbərdar olasınız. Ukrayna məhkəməsi Azərbaycan vətəndaşı, 2-ci Qarabağ müharibəsi veteranı Misir Qasınlı və onun dostu Sübhan Quliyevə hökm oxuyub. Sfera az xəbər verir ki, dünən keçirilən məhkəmə prosesində onlar adam oğurluğu, xuliqanlıq və silah saxlamaqda təqsirləndirilərək 8 il azadlıqdan məhrum ediliblər. Qeyd edək ki, 29 yaşlı Misir Qasımlı Vətən müharibəsində iştirak edib. O, Kəlbəcərin azad olunmasına görə medal ilə təltif olunub.